Salam uşaqlar, artikl bölməsinə baxacaq. Videonun sonunda eğer beğensiniz, like etmeyi, kanala abone olmağı, şərhlər bölməsində de öz fikirlərinizi bildirmeyi unutmayın. Yaxşı baxaq. Özdəbəcəniz, milliyet adlarının karşısında uşaqlarda ya artıklı işlənilir. Ona görə birinci tərəfdə D artıklı onu ya A, B'dir, ya A ya da B'dir. İkinci tərəfdə dinə, sapə, lunch, bir de breakfast. Bu sözlerin karşısında eğer sifət varsa, baxın, good, yaxşı sifətdir. Sifət varsa, en artıklı işlenir. Yoxdursa, heç bir artıkl vermirik. Yəni, cevabımız olmuş olur, B variantı. Özdəbəcəniz, like to have a good dinner, konuşalım. Ne deyir? Deyir ki, Azərbaycanlılar yaxşı nahar etməyi xoşlayırlar. İçiyə baxaq indi. Azərbaycan Republic. Demiş ki, ölkə adlarının qarşısında artıklı işlətmirik. Amma Republic, State, Union, sonra Kingdom, Federation, Imperium tipli sözler vardırsa, bu zaman D artıklı işlənir ölkə adlarının qarşısında. Ona görə A, B, C variantlarını çıxırıq. Republic var. İkinci tərəfdə Turkey. Yeni ölkə adı ama karşısında Republic falan da yazmadığına görə boşluq verirsiniz. Cevab olur. Y variantı. Sonra Everest tək zirvədir. Tək zirvələrin qarşısında artıklı işlətmirik. Amma sıra dağların qarşısında D artıklı işlətirik. A və C variantını çıxırıq. Highest S var. Üstünlük dərəcəsi ən yüksək. Üstünlük dərəcəsi sifətin qarşısında D artıklı işlənir. Üçüncü tərəfdə isə Himalay sıra dağdır. Sıra dağların qarşısında mütləq D artıklı işlənir. Bayaq dedim. Cavab olur B variantı. Suallar testi çalışacağım. Pardon, suallar çoxdur. Çalışacağım test izahı verim. Uşaqları yadda saxlayın. Eğer sifətdən dərhal sonra feil ya da xəbər forması gəlibsə, bilməlisiniz ki, artıq o sifət orada isimləşibdir. İsimləşmiş sifətlərinə qarşısında D artıqlı işlənir. The young should listen to the old. Gənclər qocaları qulaq asmalıdırlar. Sonra 5-ci sualımıza baxırıq. Asan yerdən deyim. İkinci tərəfə baxın. Playing the piano olmalıdır. Play'dən sonra musiqi aləti gələrsə D artıqlı işlədirik. İkinci tərəfə görə B və C variantlarını çıxırıq. Üçüncü tərəfdə in the sitting room. Deməli, in the sitting room, in the living room, in the bathroom vs. Bunların qarşısında D artıqlı işlənir həmişə. Ona görə G variantında çıxırıq. Ya A-dır, ya D-dir. D variantı düz olacaq. Çünki children sözü burada müəyyəndir. Cümlənin mənasına baxmalısınız. Təbii ki, bunu bilmək üçün. The children must be awake. Uşaqlar oyanmış olmalıdırlar. I can hear Tom playing the piano in the sitting room. Mən Tom'un oturma otağında piano çalmağını işlə bilirəm. Hansı uşaqlardan söhbət gedir? Artıq müəyyəndir ki, hansısa uşaqlardan birinin adını da nümunə olaraq göstərib ki, yəni Tom'un səsini eşidə bilirəm o uşaqlar sırasında. Yəni dünyadakı bütün uşaqlardan söhbət gedmir, bəllidir. Ona görə cavab olur D variantı. 6-cı sualımızda isə Moon, Earth, Sun, Sky, World, Universe. Bu tipdən sözlər D artıqlından işlənir, çünki vahidlik bildirir. Yəni Y variantı, A variantı səhvdir. Nearest, üstünlük dərəcəsidir, S sufiksi var. S şəkildisi var. Üstünlük dərəcəsi sifətində qarşısında D artıqlı işlənir bilir ki. Yəni cavabımız olmuş olur. C variantı. 7-ci sualımızda Chinese speak. Çin dili danışır. Yoxsa Çinlilər danışır. Çinlilər danışır. Düzdür. The Chinese yazacaq. Milliyet adları D artıqlı ilə işlənir. English isə dil adıdır. Language yoxdursa yanında language sözü olmadığı zaman artikl vermirik dil adları ilə. Ona görə cavab olur A variantı. The Chinese speak English badly. Çinlilər ingilisə pis danışır. Daha sonra 8-ci sualımıza baxaq. Book you gave me. Uşaqlar yadda saxlayın, çox asan bir şey deyəcəm sizə. Əgər isimdən sonra, yəni artikl tələb edən isimdən sonra mübtədə plus xəbər gəlibsə, ya da nisbə əvəzlik gəlibsə və ya bağlayıcı gəlibsə, bilin ki, orada həmin ismi biz nə edirik? Açırıq, belə deyik, ifadə edirik. Hər hansı bir şeyin və onu xüsusiləşdirmiş oluruq. Artıq müəyyən olmuş olur həmin isim. Məsələn, bax, burada deyirəm ki, book you gave me, sənin mənə verdiyin kitab. Gördünüz, artıq müəyyəndir kitab sözü. Ona görə mütləq they article işlənir birinci tərəfdə. İkinci tərəfə baxırıq. Last weekend. Last bir de next sözlerinden sonra zaman bildiren sözcələr ise artikl işletmirik demişik. Weekend hafta sonu zaman bildiren sözü deyip boşluq verir. Yegane demeli zaman bildirip de D artiklından işlenen bir tane sözümüz var. Last next'inden işlenir. Onu da qeyd edirəm buraya ya da saxlayın. The next day. Bir de the last day deyə bilərsiniz. The last day. Eğer ki next last sözleri zaman bildiren sözlerin işlenirse D artıklı vermiyor. Ama day sözü ise bu zaman bildiren söz, bu zaman D artıklını işletebilirsiniz. Bunu da unutmayın. Burada cevabımız olmuştu. Weekend boşluğundan book'da D artıklını
Yəni cavab oldu C variantı. 9-da highest, üstün 3 dərəcə sifətdə ən yüksək deməkdir. Ona görə D artıqlı işlənir. İkinci tərəfdə Britain ölkə adıdır, boşluq verməlisiniz. Üçüncü tərəfdə isə Ben Nevis dağ adıdır. Tək zirvədə artıqlısız olur tək zirvələr cavabımız olmuş olur C variantı. 10-cu sualımıza baxırıq. Deməli nə iş edə bilərik? English language. İkinci tərəfə baxsanız language dil sözü varsa, o zaman D artıqlı işlədirik demişdik. Onda ya adı ya da C-dir. İndi baxırıq birinci tərəfə. New words entered in the English language all the time. Deyirəm ki, hər zaman ingilis dilinə yeni sözlər daxil olur. The new words demirəm, çünki müəyyən deyil axı hansı yeni sözlərdir. Sadəcə bilir ki, yeni sözlər daxil olur. Hansı sözlərdir bunlar? Bəlli deyil. Yəni, spesifikləşməyibdir. 11-ci sualımıza baxırıq. Homeless, evsizlər. Çünki baxın, sifətdən sonra nə cəhəb xəbər gəlibsə, demişdik, o həmin sifət isimləşib deməkdir. D artıqlından işləndirik. İkinci tərəfə baxırıq. Christmas. Deməli, bayram adları artıqsız olur. Christmas onlardan biridir. Artıqıl vermirik. Üçüncü tərəfdə isə other times of the year deyəcəyik. İlin digər vaxtları. The homeless are well looked after at Christmas, but not at other times of the year. Deyir ki, evsizlərə milad bayramı ərəfəsində, milad bayramında yaxşı baxılır. Amma ilin digər vaxtları yox. Bu da belə. 12-ci sualımızda Gobi Desert. Səhra adları uşaqlar. D artıqlarından işlənir. C və E variantları. Bir də B variantlarını çıxırıq. Most. Mostdan sonra sifət gəlibsə D artıqla veririk. Çünki üstün 3 dərəcəsini ifadə edir. Inhospitable. Qonaqpərvər olmayan sifətdir bu. Əgər mostdan sonra isim versək də artıqla verməlidir. Burada sifət gəlib D artıqla olacaq. Üçüncü tərəfimizdə world. Dünya sözü. Varlığı tək olan vahidlik bildirən isimlərdən də D artıqla olur. A variant olacaq. Üçüncü sualımıza baxırıq. Kayro şəhər adıdır. Artiklsız verici şəhər adlarını. Bir də Egypt. Dördüncü tərəfdə. Egypt, Misir ölkə adıdır. Ölkə adları boşluqla işlənir. Daha sonra example, nümunə sözü sayılan tək isimdir. Qarşısında E artikl olmalıdır. Həm də təsvir təyini var. City şəhər sözü də sayılan tək isimdir. Qarşısında E artikl olmalıdır. Burada birinə verib, birinə verməyib. A variantında da EN artikl ümumiyyətlə yoxdur. Cavab olur E variantı. Sonra keçirik 14-cü sualımıza. Yaxşı, in Britain 3-cü tərəf 100% boşluq olacaq. Ölkə adları artıqlısız olur çünki C variantı olmaz. Daha sonra deyirəm ki, ofdan əvvəlki söz yadda saxlayın. Adətən D artıqlından işlənir. Çünki preposition vardırsa adətən müəyyənləşmiş olur. Baxın, həmişə demirəm, adətən deyirəm. The chimes of Big Ben. Big Ben-də boşluqla işlənir, artıqlısız olur. Ona görə cavabımız olmuş olur D variantı. The chimes of Big Ben are recognized by almost everyone in Britain. Deyir ki, Big Ben'in zənciləri belə deyək, Britaniyadakı demək olar ki, hər kəs tərəfindən fərq edilə bilir, görülə bilir, yəni bu mənada işlənir. Formal education in Britain. Britain yenə boşluq olacaq. B variantı və E variantını rahat şəkildə çıxırıq. Və fikir versiniz, yeni preposition vardır. Britaniyadakı rəsmi təhsildən söhbət etdiyi üçün D artıqlı verməliyik birinci tərəfdə. Sonuncu tərəfdə isə ümumi olaraq bütün uşaqlardan söhbət edir deyə, yəni xüsusiləşdirilmiş bir hal olmadığı üçün cavab olur D variantı. The formal education in Britain begins when children reach the age of 5. Deyir ki, Britaniyada rəsmi olaraq formal təhsil uşaqlar 5 yaşına çatanda başlar, yəni 5 yaşında olanda başlayır. 16-cı sualımızda basketbol, futbol hər ikisi oyun adı, oyun adları artıqsız olur, yadda saxlayın. Patience and gratitude are qualities which are rarely observed in youth, in the youth of today. Ofdan əvvəlcə D artıqlı işlənəcək, bugünkü gənclərdən söhbət edir. Birinci və ikinci tərəfdə isə ümumi mənədə danışıb və boşluq olacaq. Çünki xüsusiləşdirilmiş bir hal yoxdur, yəni qısaca. 18-ci sualımızda English is spoken, ingilis danışılır deyirəmsə dildir. Və language sözü olmadığı üçün English-in yanında burada boşluq işlədəcəyik. Dil adları yalnız language olduğu zaman D artıqlından işlənir. Və ikinci tərəfə baxırıq və dünya sözü tək varlıq, vahidlik bildirənlərdən olduğu üçün D artıqlı veririk. 19-cu sualımızda I have learned. Whole sözü D artıqlı ilə işlər həmişə, D artıqlı ilə ifadələrdə verilibdir. By heart, əzbərdən deməkdir, artıqlısız veririk, artıqlısız olan ifadələrdən cavabcı. 20-də Baku şəhər adıdır, boşluq verməlisiniz mütləq.
İkinci tərəfdə Kaspiyansi, Xəzər dənizi, dəniz adları isə D artıqlı ilə işlənir. Buna görə cavab olur D variantı. Daha sonra keçdik 21-ci sualımızda breakfast. Dedik ki breakfast, supper, lunch, dinner. Qoy elə bunları bura yazım test. Yazdım, ehtiyac yoxdur, yəni testlər də qarşımıza çıxacaq. Breakfast, supper, lunch, dinner. Demək bunların qarşısında dedik sifət olarsa, bax məsələn burada sifət var, good. Sifət varsa en artıqlı işlədirik. Yoxdursa heç bir artıqlı işlətmirik. İndi bizə birinci tərəfdə artıqlı sifət vermir, pardon. Ona görə boşluq verir birinci tərəfdə. İkinci tərəfdə isə good, yaxşı sifət var, e artıqlı verməlisiniz. Yəni cavab olur Y variantı. 22-ci sualımızda. My uncle is a farmer. Fermer de deyirəm əmim. Yadda saxlayın, insanlar işinden, peşəsindən söhbət edərsə mütləq en artıqlı verməlisiniz ismin qarşısında. A və C, bir de Y variantları səhvdir. Növbəti hissədə interesting job. İsmin qarşısında əgər sifət vardırsa, demək artıqlın təyin edilməsi ismin sayılıb-saymadığına görə en artıqlını veririk. Amma demək sifətin səsinə görə təyin edirik. E yoxsa en olduğu. Yəni interesting sait səslə başladığı üçün en artıqlı veririk. E artıqlı yox. 23-cü sualımızda fireworks cəmdədir. Cəm isminin en artıqlı işlənmir, verməyib heç. Thames çay adıdır. Çay adlarının qarşısında D artıqlı işlənir. Temza çayı. A, B variantları səhvdir. Növbəti hissədə on New Year's Eve. Yenə bayram adlarından da artıqlı vermirik. Birinci tərəfdə D artıqlı veririk. Çünki sırf Temza çay üzərindəki atəşfəşanlıqdan söhbət gedir. Ona görə yəni xüsusidir. Müəyyənləşib. I have a cup of tea. Cəmiyyət bildirən, kütlə, tutum bildirən sözlərinin E artıqlı ilə işlənir. E artıqlı işlənir. A cup of tea, bir fincan çay. Every morning isə, yadda saxlayın, morning sözün qarşısında morning, afternoon, evening və s. Əgər every, this, that tipli deməli sözlər varsa boşluq işlədirik. Mən hər gün bir fincan kofe içirəm. Demək 25-ci sualda weather sözü həmişə D artıqlı ilə işlənən sözlərdəndir. At the moment ifadədir. Yenə D artıqlı olmalıdır. Üçüncü tərəfdə isə May, ay adları artıqlısız olur. Ona görə cavab olur A variantı. 26-cı sualımıza baxaq. Play futbol. Play-dən sonra oyun adı gələrsə artıqlı vermirik. Yadda saxlayın. B, Y və D variantlarını çıxırıq. Sunday həftənin günüdür. Həftənin günləri artıqlısız olur. Cavab C variantı. 27. Koroğlu is, deməli insan adıdır, boşluq olmalıdır mütləq. İkinci tərəfdə isə hero, qəhrəman sözü sayılan təkcisimdə mütləq e, en artıqlı ilə işlənməlidir. Folk, samit səsindən başlayır deyə e artıqlı, en yox. He was the best deyəcək, üstünlük dərəcəsi D artıqlı ilə işlənir. Azərbaycan xüsusi isimdir, nə olur olsun, xüsusi isimlərin qarşısında en artıqlı işlənməz. Yadda saxlayın, cavab olur C variantı, D variantı. Ölçü adı olduğu üçün də artıqlı vermirik orada. 28-ci sualımıza baxaq. In the Middle Ages, England ölkə adıdır, boşluq verməlisiniz. İkinci tərəfə görə A və Y variantlarını çıxırıq. Üçüncü tərəfdə greatest üstün üç dərəcəsi olduğuna görə D artıqlı olmalıdır. Üçüncü tərəfə görə D variantını çıxırıq. Və sonda isə in the world. World dünya sözü həmişə D artıqlı ilə işlənir. Buna görə cavabımız olmuş olur C variantı. 29-da Dr. Fry, soyadların qarşısında Mr., Mrs., Aunt, Uncle, Doctor tipli sözlər varsa heç bir artıqlı işlətmirik orada. A, B, pardon, B, D, Y variantlarını silirik. USA istisna ölkə adı D artıqlı ilə işlənir. Üçüncü tərəfdə United Kingdom, bu da istisna ölkə adı D artıqlı ilə işlənir. 30-cu sualımızda A, sıra dağlardır. Sıra dağlar D artıqlı ilə işlənir. İkinci tərəfdə the west of deyəcək. Çünki əgər yadda saxlayın cəhət adları ölkə adından və yaxud da hər hansı bir coğrafi məkandan of ilə ayrılıbsa, orada mütləq D artıqlı yazmalısınız. The west of Europe. Avropanın da qarşısında ona görə artıqlı vermirik ki, çünki qitə və materik adlarının qarşısında continent ya da mainland tipli sözlər vardırsa, D artıqlının işləri yoxdursa boşluq verirsiniz. Burada da yox deyə boşluq. 31-ci sualda baxaq görək nə deyə bilərik indi. Eiffel Tower and Tower of London, capital city in the capital cities of France and Britain. Tamam. Demək, qala adları veribdi bizə. Bunları The Eiffel Tower, bir de The Tower of London. Hər ikisini D artıqlının işlədəcəyik. Və
Üçüncü tərəfimizdə isə The Capital Cities of Fransa ve Britaniyanın paytaxt şəhərləri müəyyən olduğu üçün D artıqlı ilə işlətmiş oluruq. Cavabımız olmuş olur A variantı. 32-ci sualımıza baxaq. John has white shirt and blue jeans. İkinci tərəfdə jeans cəmdədir. Cəm isimlə en artıqlı işlətmirik. Yəni A, B, Y variantlarını istəyirik. D artıqlı işlətməyim üçün müəyyənlik bildirən bir şey yoxdur. T-shirt də sayılır təkdə. C variantını yazırıq. John'un deyir ki, ağ T-shirt'ü və deməli mavi cinsləri var. 33-cü sualımıza baxırıq. Chinese dil adıdır. Learn öyrənmək var üçüncü. Dil adlarının qarşısında, bax bu yanında language yoxdursa boşluq verirdik uşaqlar. A, B, C variantlarını silirik. Növbəti hissədə language dil sözü silent təkcisimdir. Easy side səsindən başlayıb ən artıqlı cavab olur D variantı. 34-cü sualımızda Japanese are. Baxın, milliyet adıdır ki, özündən sonra art, cəm xəbər gəlibdir. Buna görə D artıqlı işlədirik. Cavabımız elə çıxdı C variantı. People da cəmdədir. Artıqlı vermirik. Növbəti hissədə, yəni 35-ci sualımızda nə verib bizə baxaq indi. Buckingham Palace, Westminster Abbey istisna tarixi tikililərcə boşluqla işlənir. Artikel verən məriyonların qarşısında. Və üçüncü tərəfdə The Houses of Parliament olur. Cavabımız olur Y variantı. 36-da Most'dan sonra people, insan, isim gəlib. Most'dan sonra isim gələrsə artikel vermirik demişdik. Ona görə B variantını silirik. İkinci tərəfdə Most'dan sonra beautiful, gözəl, sifət gəlibsə D artikeli veririk. Üçüncü tərəfdə world, dünya sözü vahidliyi bildirən isimdə D artikeli veririk. 37-də Hyde Park, park adları artikelsiz işlənir demişik. C variantı, Y variantı və A variantını silirik. Most'dan sonra sifət gəlib de D artıqlı yazacaq. Beautiful, gözəl. London şəhər adı boşluq cavab olur D variantı. 38-də There is a huge mountain. Baxın, mountain. Dağ sözü silent təkcisimdir. Qarşısında təsviri təyini var. Buna görə E artıqlı veririk. Növbəti hissədə isə between two ancient villages. Növbəti hissədə isə boşluq verir. İki qədimi köhnə ya da qədimi deyir ki, kənd kəndin arasında böyük bir dağ var. Həm də yadda saxlayın. There is, there are ilə başlayan cümlələr olsun ya da have, has olsun. Bunlardan sonra D artikel işlənməz. En artikel işlənir silent təkcisimdə. No'dan sonra artikel vermirik demiş. Ona görə birinci tərəf boşluq olur. Növbəti ikinci tərəfdə isə Tom's yəli halda. Yəli haldan sonra artikel vermirik deyə bu da boşluq olmuş olur. Bax, burada artıq sıra sayının olub olmamasının heç bir əhəmiyyəti yoxdur. 40-cı sualın cavabını siz şərhlər bölməsində qeyd edərsiniz. Doğru olanlara rəy bildirəcəm. 41-ci sualı qoy, 40-cı sualı yaxşı görün. Keçdik 41-ə. 41-də day, what ilə başlayan nida cümlələrində en artıqlı işlənir. Day də salir deyə en artıqlı yazmalıyıq. A cold day. Növbəti isə də it is a really cold day deyəcəyik. Çünki really-dən əvvəl e artıqlını gətirə bilirik. Bu da belə. Sonra növbəti sual, 42-ci sualımızda. Teacher asked him to read the poem on page 26. Yadda saxlayın, isim plus say ya da say plus isim gəlibsə, artikel işlətmirik. Yalnız sıra sayların qarşısında deyə artikel işlədirik. İndi burada müəyyən miqdar say verib, ikinci tərəf %100 boşluqdur. Və birinci tərəfdə də deyə artikel işlədirik. Çünki müəyyəndir müəllim sözüdür. Teacher asked him to read the poem on page 26. Müəllim ondan səhifə 26-dakı şeiri oxumasını istədi, xahiş etdi və yaxud da. Hansı müəllimdən söhbət gedir? Ondan şeiri oxumasını istəyən müəllimdən. Ona görə deyə artikel veririk. 43-cü sualımızda. Tərif bildirən sözləri en artıqlı işlənir, yadda saxlayın. Burada da elədir. A doctor is a person, silent təkcisimdir, en artıqlı. Who treats people? People cəmdədir, deyə artıqlısız. Deyirəm ki, həkim insanları müalicə edən bir şəxsdir. Gördünüz, həqiqətən də burada ümumi mənədə danışıb. Yəni, bütün həkimlərin xüsusiyyəti insanları müalicə etməkdir. Funksiyalar odur, işi odur. Ona görə bu tərif bildirən cümləmiz olmuş olur. Növbəti 44-cü sualımızda. Tell the truth, tell a lie. İfadəsi var. Ona görə cavab olur D variantı. Bu qədər sadədir. Əzbərləməlisiniz. Indians milliyyət adıdır. Ona görə D artıqlı verməliyik qarşısında. İkinci tərəfdə English dil adı olduğu üçün, dil adların qarşısında da, yəni yanında language olmadığı üçün boşluq verəsiniz.
Üçüncü tərəfdə isə English milliyyət adıdır. İndi gəlin buna baxaq görək necə oldu. The Indians speak English more differently than the English. Deyir ki, Hindistanlılar İngilis dilini İngilislərdən çox daha fərqli şəkildə danışırlar. Gördünüz, ikinci tərəfdə ki, həqiqətən İngilis diliymiş. Üçüncü tərəfdə ki, isə milliyyət bildirən sözümüzdür. 46-cı sualımıza baxırıq. English language. Language var isə mütləq D artıqlı işlənir adların qarşısında. Ona görə B ya da D'dir. German language. Yenə language var. Ona görə cavabımız olmuş olur. B variantı. Sonra poor, kasıblar sözü isimləşib. Çünki baxın, özündən sonra əsas fail gəldi. Birinci tərəfdə D artıqlı olacaq. İkinci tərəfdə East End veribdir. Baxaq görə indi. Üçüncü tərəfdə Rich live verib. Yenə nə gəldi? Özündən sonra... Özündən sonra fail gəlibdir. Ona görə D artıqlı veririk. Birinci və üçüncü tərəfə görə D variantını və A variantını çıxırıq. Üçüncü tərəfdə artıqlı verməyib çünki. Qaldıq indi. In the east end, bir de in the west end şəklində olacaq. In west end, in east end demirik. Çünki bunlar nədir? Cəhət adlardır. D artıqlı ilə işlənmiş olacaq. Cavabımız olmuş olur B variantı. 48-ci suala baxırıq. Dedik, every word-ə artikl vermirik. Every week boşluqla işlənəcək. Növbəti hissədə rain, yağış sözü, salmayan isimdə an artiklı ilə işlənməz. Cavab olur A variantı. Növbəti 49-cu sualımıza baxırıq. In the original, originaldan sözü ifadə də həmişə D artıqlı ilə işlənir. At the age of 5. Əgər ki, yadda saxlayın, yaş sözü müəyyən isə, yəni 5 yaşında, 10 yaşında, 11 yaşında, nə bilim, 20 yaşında falan kimi deyə bilirsə, mütləq orada D artıqlı ilə işlədirir. Yaş müəyyən olduğu üçün. Amma əgər desəm ki, at an early age, nə bilim, at an early age desəm, erkən yaşlarda... Burada niyə artikl vermirik? Çünki erkən yaşlarda deyirəm, müəyyən deyil. Hansı yaşlı bəlli deyil. Ona görə ən artikl işlədirik o tip ifadələrdə də. Thames, Thames-ə çay adıdır. Çay adları artikl, D artiklı ilə işlənir. Longest üstün 3 dərəcəsi də D artiklı ilə işlənir. Birinci və ikinci tərəfin D artiklı olması 100%-dür. Ona görə çıxdıq bunları. Üçdə England ölkə adıdır. Boşluq olmalıdır. Buna görə cavab qaldı D variantı. North Sea, deməli Şimal dənizi. Dəniz adları artıqlı işlənir. Ona görə D artıqlı. 51-ci sualımızda send me a postcard. Postcard sayılan təkcisimdir D artıqlı olur. Italy ölkə adıdır boşluq. Last week zaman bildirir. Boşluq cavab olur C variantı. 52-ci sualımızda the statue of liberty. Azadlıq heykəli D artıqlı ilə işlənəcək. This weekend. Dedik ki this, that, every, next, last. Bunlar zaman bildirən sözlərlə işləndə artıqlısız olurdu. Yəni, cavabımız olmuş olacaq. Onda A variantı. Bu da belə. 53-cü sualımızda. I wrote her number. Her yəli əvəzliyidir. Yəli halda olan isim ya da yəli halda olan əvəzlikdən sonra artikl verə bilmirik. Ona görə cavab olur. D variantı. Birinci tərəfdən tapdıq. İkinci tərəfdə də of-dan əvvəlcə D artiklı işlənir. The back of this sheet. Bu vərəqin arxası şəklində. Sonra keçdik 54-cü sualımıza baxaq. Story hekayə sözü sayılan təkcisimdir. Qarşısında incredible ağlasığımız sifət vardı. Saat səsinə başladığı üçün an artıqlı verməliyik. Daha sonra növbəti ikinci tərəfdə the president of işlədəcəyik. Çünki Amerikan prezidenti müəyyəndə axı. Üçüncü tərəfdə isə America ölkə adı boşluq işlədəcək. Cavab oldu B variantı. Did you buy... The car we looked. Bax, kardan sonra necə? Bax, demişdim, mübtədə plus xəbər gələrsə, ya da bağlayıcı, ya da nisbə əvəzi gələrsə, biz bunu artıq müəyyənləşdirmişik deməkdir. Ona görə D artıqlı işlədirir birinci tərəfdə. İkinci tərəfdə isə the day before yesterday ifadədir. Yenə dünəndən əvvəlki gün demək olmuş olacaq. Bu da belə deyirsən, bizim dünəndən əvvəlki gün baxdığımız maşını aldınmı? Dün, hansı maşından söhbət gedir? Çünki getdiyim müəyyəndir, çünki bizim baxdığımızı deyir. Sırf bizim baxdığımızdan söhbət gedir. Burada zu zopak sözü yadda saxlayan in olduğu zaman in zu yazırıq. Amma ət sözünüzdə olduğu zaman ət də zu deyirik. Yəni, ikinci tərəfdə D artıqlı olmalıdır. C variantı, Y variantı və B variantını çıxırıq. Birinci tərəfdə isə monkey, heyvan adları sayılan təkcisimdir. E artıqlı işlənir. Ways, deməli, cəmdədir, artikl verməyəcək. Biggest, üstün 3 dərəcəsidir, D artikl olmalıdır. D artikl olmalıdırsa, ikinci tərəfə görə A, D variantlarını çıx.
Üçüncü tərəfdə world dünya sözü varlığı tək olanlardan da mütləq D artıqlı işlənir. Gördük, cavabsız da B variantı. Veyt balinalar müəyyən olmadığı üçün qarşısında D artıqlı yaza bilmirik. Deyir ki, balinalar dünyadakı ən böyük heyvanlardır. 58-ci sualımızda. I saw an insect deyəcəm. Insect təşərat sözü sayılan təksimdir. Sait səsindən başladığı üçün an artıqlı veririk. Müəyyən olmadığı üçün də D artıqlı yazamırıq. An insect flying in the living room. Dedik ki, oturma otaqların hamısı D artıqlı ilə işlənir. Deyir ki, mən oturma otağında uçan bir həşərat gördüm. Europe dedik kontinent olmasa, bax bunun düz yanında kontinent olmasa boşluq veririk demişdik. Ona görə A, B, D variantlarını çıxırıq. Kontinent qitə sözü silent tək isim D, E artıqlı verməliyik. Island ada sözü də silent tək isim D, sait səslə başladığı üçün N artıqlı veririk. Yəni buradakı kontinenti görüb demən Europe'un qarşısında niyə D artıqlı vermədik? Europe'dan dərhal sonra gəlməlidir kontinent. Orada D artıqlı verməyim üçün. 60-cı sualımızda nə deyə biləcəyik? Belgium ölkə adı da artıqlısız olacaq. Yəni C variantı, D variantını çıxırıq. European country, country ölkə sözü sayılan təksimdir. Qarşısında sifət işlənibdir. E artıqlı verəcəyik. Çünki European samit səslə başlayır. Yəni ən artıqlı işlədə bilmərik. A və Y variantından biridir. Daha sonra Netherlands istisna ölkə adı da D artıqlı ilə işlənir. 4-cü tərəfdə isə North, şimal. Cəhət adları da D artıqlı ilə işlənir. Cavab oldu A variantı. 61-də The Sun, The Earth varlığı tək olan vahidlik bildirən isimlərdə D artıqlı ilə işlənir. 62-də They went to the station. Station vağzal sözü adətən D artıqlı ilə işlənən sözlərdəndir. On the bus. Ondan sonra nəqliyyat vasitəsi gətirmişsə mütləq söz olmalıdır arada. Bu on bus deyənməzsiniz. Əgər arada söz olmamasını istəyirsə, bay verə bilərsiniz. Ya bay bas olacaq, ya da onunla nəqliyyat vasitəsinin arasında söz olacaq. Ona görə D artıqlı işlədəcəyik. Çünki başqa bir variant yoxdur. This morning isə boşluq olacaq. Çünki dedik, zaman bildirən sözlərin qarşısında this, that, every, next, last varsa artıqlı işlətmirik. Davam edirik növbəti 63-cü sualımızda. The teacher lives in an old house. House et sözü sayılır təşdə. Qarşısında sifət vardır. Old sait səsindən başlayır deyə an artıqlı veririk. Növbəti the center. Center sözü isə D artıqlı ilə işlənən sözlərdən D. Cavabımız olmuş olur D variantı. Sonra keçdik 64-cü sualımıza. Baxaq görək nə işlədə bilərik, nə işlədənməliyik. On Mondays. Mondays mütləq boşluğun olacaq. Həftənin günləri artıqlısız olur çünki. Daha sonra local libraries. Local libraries deməli yerli kitabxanalar deməkdir. Cəmdə D, E artıqlı verənmərəm, o bəllidir. D artıqlı 100% verəcəm. Bir də consul yazıb da, has decided that. Consul sözü də D artıqlı ilə işlənən sözlərimizdəndir. Çünki E consul deyənmərəm. Əgər consul deyirəmsə, artıq müəyyən bir şeydən söhbət gedir. Həm də bəlli bir ölkədə vahidlik bildirə biləcək sözlərdən biri demək olar ki, the council has decided that the local libraries will close on Monday. Consul deyir ki, qərar verdi ki, nədir? Yerli kitabxanalar birinci günlər bağlı olsun. 65-ci sualımızda coffee, qəhvə sayılmayan isimdə E artıqlı verə bilmərsiniz. Daha sonra Kenya boşluq olacaq. Ona görə cavabımız oldu C variantı. Best sözü də sifətdir deyə üstünç dərəcəsində D artıqlı. 66-da woman sözü sayılan təksimdir. Qarşısında en artıqlı işlənir. Strange samit səsinə başlayır deyə E artıqlı. Bəs niyə D artıqlı vermirik? Çünki baxın, there is there aynan başlayıb. There was demişik. In the cafeteria. Cafeteria D artıqlı ilə işlənəcək. Lunch, at lunch. Lunch sözü isə qarşısında D artıqlı işlədilməyir. Onun da B variantı düzdür. Bu belə 67. No-dan sonra artıqlı vermirdik demişdik. Ona görə B, C və D variantlarını çıxırıq. On the floor. Deməli, nə deyəcəyik? Döşəmədə. On the floor yox. D artıqlı ilə işlənəcək. Bu belə 68-də. Some people think that money. Money pul sözü sayılmayan isimdə E artıqlı verənməzsiniz. Is the most. Most-dan sonra important. Sifət cəlbisə D artıqlı olmalıdır ikinci tərəfdə. Buna görə cavab olur C variantı. Bəs B niyə olmadı? Çünki pul müəyyən deyil. Yəni, bəzi insanlar düşünür ki, pul dünyadakı, həyatlarındakı, həyatdakı ən vacib şeydir. Yəni, bunda pulu xüsusiləşdirəcək bir şey yoxdur. Bəzi insanların düşüncəsi sadəcə pulu müəyyənləşdirməyibdir.
Daha sonra çeşdi his father had, have has had olanda dedik ki en artıklı an accident. On the way home ifadəsi var da D artıqlığından işlər cavab olur Y variantı. Onun atası işdən evə gedəndə yolda qəza keçirdi. 70-ci sualımıza vegetarian cəmdədir. Cəm isim E artıqlı ilə işlənməz. D artıqlı ilə işlətməyim üçün bir səbəb yoxdur. Bu tərif bildirən söz cümlədir. Meat də ət sözü salimiyyəsində boşluq olmalıdır. Vegetarians don't eat meat. Deyir ki, vegetarianlar ət yemir. Görsünüz, bunu müəyyənləşdirəcəyim bir şey yoxdur. D artıqlı necə yazım? E artıqlı da biri salimir, biri də cəmdədir işlətmədik. Deyirəm, vegetarianlar ət yer. Yəni, bütün vegetarianların işi, bütün vegetarianların, belə deyim, bu xüsusiyyəti var ki, onlar ət yemir də yəni. 71-də has, sağlamlıq, money, pul sözləri sayılmır, müəyyənlik də bildirmədiyi üçün en artıqlı ya da D artıqlı işlətmirik. Birinci və üçüncü tərəf 100% boşluq. More important, müqayisə dərəcəsidirsə, artıqlı vermirdik. Cavabımız olmuş olur A variantı. 72-ci sualımıza baxırıq. Bread, çörək sözü, flour, un sözü sayılmayan isimlərdir və müəyyən olmadığı üçün D variantı. If you want to make bread, you will need to buy flour. Deyir ki, əgər sən çörək hazırlamaq istəyirsənsə, sənin una ehtiyacın olacaq. Un olmağa ehtiyacın olacaq. The president of, çünki haram prezidentinə söhbət etdiyi müəyyəndir. The United States. United States istisna ölkə adı. D artıqlı işlər. Last year zaman bildirir. Boşluq. Deyirəm ki, Amerika Birləşmiş Ştatlarının prezidenti. Keçəni seçildi. Gördünüz, haram prezidentinə söhbət edir. Artıq müəyyən olduğu üçün D artıqlı vermişik. The Hilton verəcək. Otel adları D artıqlı ilə işlənir. Çünki A variantı, C variantı və D variantı getdi. Most'dan sonra sifət gəlib D artıqlı olacaq üstün üç dərəcəsində. Baku isə şəhər adı artıqlısız cavab olur. Y variantı 75-də largest üstün üç dərəcəsində olan sifətimizdir deyə D artıqlı olur qarşısında. İkinci tərəfdə China ölkə adıdır, boşluq cavab olur. D variantı 76-cı sualda most'dan sonra isim gəlib driver, sürücülər sözü. Most'dan sonra isim gəlibsə demiş ki, artıqlı vermirik. Ona görə A, C variantlarını çıxırıq. Listen to the radio, D artıqlı ilə işlənir ifadədir. On the way to work, the way sözü də, yəni ifadələrimizdən isə harası gedəndə yolda D artıqlı ilə işlənir. Əksər sürücülər deyir ki, işə gedərkən yolda radioya qulaq asırlar. Daha sonra 77-ci sualımıza baxırıq. Deməli, Cairo şəhər adıdır. Ona görə boşluq verəcək. A variantı, C variantı, D variantı olmaz. Capital, paytaxt sözü D artıqlının işlənən sözlərdəndir. Largest üstün üç dərəcəsidir. Bir də indi Arab world, Ərəb dünyasında artıq müəyyən olduğu üçün burada da D artıqlını işlədirik. Cavab olur Y variantı. 78-də deməli, second sözü sıra sayda D artıqlı ilə işlənir. A, Y variantlarını çıxırıq. On the right. Sağda, on the right, on the left, D artıqlı ilə işlənən sözlərimizdə D artıqlı veririk. Yəni, C variantı. No-dan sonra artıqlı gəlməz demişik. B, Y variantlar və C variantı olmaz. Take a taxi, taxi sözü sayılan təşdimdə E artıqlı olmalıdır. Deyir ki, there was no buses, so I had to take... I had to take a taxi. Deyir ki, heç avtobus yox idi. Buna görə də mən taksi tutmalı idim, götürməli idim. Səhsənə baxırıq. There is veribdir. Garden, silent təşdimdir. Qarşısında E artıqlı olacaq. A variantı, D variantı və C variantı olmur. E, behind the house. E artıqlı deyəmirəm. Çünki zaman yer bildirir burada. D artıqlının işlər adətən yer bildirəndə. There is, there ilə başlayanlardır da birinci tərəfdə D artıqlı verilmir. Deyir ki, deyirəm evin arxasında gözəl bir bağ var. Arxasında bağ olan, gözəl bağ olan evdən söhbət gedir. Belə də düşünə bilərsiniz. D artıqlını veririk. 81. Most'dan sonra isim cəbsə artıqlı olmaz demişik. B, C variantları, D variantı səhvdir. Scotland ölçü adı boşluq cavab olur. A variantı. 82-də by-dan sonra nəqliyyat vasitəsi gəlirsə artıqlı işlənmir. By plane olmalıdır. By a plane yox, bir səhvdir. Biri çıxırıq. D variantı, C variantı, A variantı səhvdir. A unique opportunity. Opportunity imkan şansı sayılır. Unique samit səsindən başlayır deyə E artıqlı verib. İki düzdür. Rather a difficult period. Period sayılır deyə E artıqlı verib. Yadda saxlayın. Rather-dan həm əvvəldə verə bilərsiniz E artıqlını, həm də rather-dan sonra da verə bilərsiniz. Üstdə düzdür. A hundred door yox. A hundred doors olmalıydı. Çünki hundred birdən böyük saydı. Birdən böyük sayıların qarşısında cəm isim işlənir.
2-3 cevap olur B variantı. 83. sualımızda an honorary title, title sayılır. Honorary sayı sesinden başlayıp diye an article verip. The last autumn deyəmir. Çünkü autumn payız, keçən payız deyirəm. Zaman bildirdiği için D article işlenmez. Last autumn olmalıydı. A nice uniform, uniform sayılır diye E article verip. To tell a truth yok, to tell the truth olmalıydı. 1-3 cevap olur B. 84'te. A day before yesterday yok. The day before yesterday olmalıydı. Bayağı demiştim bunu. A handsome couple. Couple sahip diye E artıklı. An incredible story. Bayağı ile okumuştuk. Incredible story sözü. An olmalıydı. E yok. 3 səhvdi. A delicious lunch. Bayağı bunu qeyd etmiştim. Lunch, breakfast, supper, dinner. Bunların karşısında sifat varsa E artıklı olur. 2-4. Cevabımız olmuş oraya. A variantı. 85'te. An English woman. Woman sayılır. English saat sesinden başlayıp diye an artıklı. A wonderful invention. Invention sayılır. Wonderful summit sesinden başlayıp diye E artıklı. Düzdür. A following, following sözü D artıklığına işlenir. Uşaqlar E artıklı yok. Üst dertim. 4'te ineyiye 1980, 1980-ci ildə artıq müəyyən dağı indiyiye olmalıydı. 4 ona göre səhvdə 1-2 cevab olur C variantı. 86'da an hour düzdür. Hour saat səsindən başlayıb deyə an artıklı. Oksijeni sayılmır. An artıklı verənməzsiniz. An idiot. Idiot saat səsindən başlayıb deyə an idiot verib. Uncle saat səsindən başlayıb. E yox, an olmalıydı. An uncle olmalıydı. 1-3 cevab olur C variantı. 87. A lovely song. Song sayılır. Lovely Sami sesinden başlayıp E artıklı. In an original yok. In the original ifadesi var. Bunu da bayağı demiştim. On the left yok. On the left. On the right olurdu. D artıklının olan ifadelerdendi. On the right belli. 4 tamamıyla düzdü. 1-4 cevap B. 88'de police officer. İki isim yanaş işlerinde axıra baxırıq. Officer sayılır təşkilədi. E artıklı verib. İki de trees cəmdədi. Artıklı olmaz. E artıklı olmaz. Furniture shop. Yenə axıra baxırıq. Shop mağaza sayılır. E artıklı verib. 3 düzdü. Traffic sayılmır. E artıklı ile işlenmez. 1-3 cevap olur. C variantı. 89. sualımızda the Baikal lake sözü yoxdursa göl adlarının qarşısında D artıklını veririk. Italians milliyyət də D artıklı olur. Lake varsa artıklı olmaz demişik. Central America bu da boşluq olacaq. Əgər yazsaydı ki Center of America, Center, o zaman D artıklı işlənirdi. Amma Central sözüyle xeyir işlənmir. 1-2 cevab olur A variantı. 90. sualda have a good day olmalıydı. Çünkü day sözü sayılır. Sifat var karşısında. E artıklı mütləq olmalıydı. Bir səhvdim. To have a lunch yok. Have lunch olmalıydı. Çünkü lunch, breakfast, supper, dinner. Bunlar sifat olanda. Karşısında sifat olanda E artıklı işlədirik. Sifat yok da burada. Ona göre boşluq. To tell a lie. Düzdü ifadə edik. Yalan danışmaq. To give a gift. Gift sayılır deyə E artıklı verib. 3-4 cevab olur B. Daha sonra növbəti sualımız, yəni 91'de The Caspian Sea, dəniz adları, Xəzər dənizi, D artıklı ilə işlənəcək. The Baker Street, küçə adlarının qarşısında artıklı olmaz uşaqlar. The Madison Avenue, yenə prospektlər, prospekt adları boşluğundan olur, D artıklı olmaz. The Spanish milliyyətli, D artıklı 1-4 cavab olur, D variantı. Soap sabun sözü sayılmır. E artıklı ilə işlənməz. İki isim yanaş işləndə axıra baxırıq. Çünki həndə baxmayasınız da. To have a shower. Have ilə olan ifadələrdən bəziləri var idi. E artıklı işlər bu düzdür. Duş qəbul etmə. A very cold evening. Evening, morning, afternoon. Breakfast, supper, lunch, dinner, time, education, childhood, knowledge. Bir de life. Bunların qarşısında sifət olanda bu saydıqların hamısına aiddir. Qarşısında sifət olanda en artıklı ilə işlənir. Sifət yoxdursa artıklı verməyəsiniz. Cold var deyə soyuq sifətli e artıklı verib. Düzdür. By e hard yox, by hard. Əzbərdən artıklısı da olur. 2-3 cavab olur. B. 93-də for long time yox, for a long time olmalıydı. Çünki bayaq saydım ki, elə time-la əvvəl sifət varsa artıklı olmaz. An honest man, man sayılır, honest saat səsindən başlayıb deyə, an artıklı verib, içi düzdür. A hearty breakfast, okay, üstdə düzdür, çünki breakfastın qabanda sifət var. Have a good time olmalıydı, time-in vaxt qarşısında yenə sifət vardı, e artıklı verməyib deyə, səhv 2-3 saat. 94, to be in a hurry olmalıydı. In hari verib, bir səhvdi. In a friendly way, way sayılır deyə, e artıklı verib. To be in mess, in a mess olmalıydı. E artıklı, to be at a loss, E artıklı verib düzdü. Yəni 2-4 cavabımız olmuş olur. E variantı. 95-ci sualda aunt, uncle, Mr., Mrs., doctor, captain tipli sözlər vardırsa ad ya da soyadların qarşısına article vermirik. Obamas, baxın soyad cəmləmsə D artıklı verir, bütün ailəni bildirir.
De öz varlığı tac olanlar da vahide bildirende de artıklı. Dok de vardısa artıklı vermirik dedi. İçi üst cevap olur de variantı. 96. sualı siz təxmin edin. Play'den sonra de artıklı verip bakınca onun hansı olacak. Variantlara daha doğrusu şerhler bölmesine qeyd edersiniz. Cevablandıracağım. Yani rey bildireceğim doğru olanlara. 97. Such an important. En artıklı verip bak. Demek ne lazımdı mənə? Silent text'im. Advice sayılmır. Mail pot sözü sayılmır. Ama detail bir de idea bunların her ikisi sayılır. İki üst cevap olur. Y variantı. 98. A funny holiday. E artıklı. To artıklısız işlenen. To'dan sonra artıklı verənməzsiz. Veriden sonra artıklı verənməzsiz. Bunlardan evvelde. Veriden evvel de işlenir. To'dan sonra da artıklı vermir ümumiyyətlə. Ama quite ile saçdan sonra e artıklı gələ bilir. Salen təşkisim gəlbsə. 3-4 cevap olur. B variantı. 99. A bad food. Food sayılmır ki e artıklı işlenməz. Oil field. Neft tarlası salen təşkisimdir. Site səsindən başlayıb. En artıklı verib düzdür. Pencil cəmdədir. E artıklı ile işlenməz. 3 səhvdir. Pencil case isə sayılır təşkisidir. E artıklı verib. Okey. 2-4. Hani cevap B. 100. sualımızda United Kingdom. Ümumiyyətlə uşaqlar bayaq mən qeyd eləmişdim. Xüsusi isimlər en artıqlı ilə işlənmir. D artıqlı ilə işlənir United Kingdom. Bir səhvdir. An ugly face. Face styler. Ugly style səsindən başlayıb. En artıqlı verib. Okey, içi düzdür. A university diploma. Diploma sayılır. University sami səsindən başlayıb. D E artıqlı üst düzdür. An hours pause olmalıdır. Çünki hour saat sözü saat səsindən başlayır. En artıqlı olmalıdır. 2-3 cevap olur. B variantı 101'de. Giz gazlar cəmdədir. E artıqlı olmaz. Sonra E Russian verib Rusiyalı. Bir Rusiyalı bunu bu şəkildə deyə bilərsən. Tamam, içi düzdür. Üst də düzdür. The Russians Rusiyalılar. An advice sayılmayınızın en artıqlı işlənməz. 2-3 cevap olur. D variantı 102'de. The house has a. E artıqlı işlənən bir şey lazımdır. So, such, so, enough, quite. Bunlardan əvvəl E artıqlını yazamırıq. Amma very-dən əvvəl E artıqlını yaza bilirik. E, very high roof. Very-dən sonra sayılan təcizim gəlsə ya da saxlayın. Very-dən əvvəl E artıqlını yaza bilirik. Bir de little var. Little, balaca sözü. Bundan da əvvəl yazırıq E artıqlını. Bundan sonra yazamırıq. Sonra keçdik yüz üstə. A gas oven. Okey, soba sayılır deyə E artıqlı verib. Gold qızı sayılmır. Sayılmayan isim E artıqlı ilə işlənməz. Meat at sayılmır. E artıqlı ilə işlənməz. Belt kəmər sayılır. E artıqlı ilə işlənir. Yəni cavabımız onda nə olmuş oldu? 1, 1 də 3. Bu da olur B variantı. 104. An England olmaz. Ölkə adları boşluğunla işlənir artıqlısız. An Englishman. Amma burada mənə aid olduğu üçün English-də sayı səsindən başlayıb deyə an artıqlı verib. Üst düzdür. A unit. Düzdür. Unit sami səsindən başlayıb deyə E artıqlı. An easy subject olmalıdır. Çünki subject sayılır deyə E artıqlı verir. Amma easy sait səsindən başladığı üçün an easy olmalıydı. 2-3 cavab olur D. 105-ə baxırıq. VZ sayılmayan isimdir. Sayılmayan isim E artıqlı ilə işlənməz. A, D, B variantlarını çıxırsınız. So'dan sonra isim gəlməz. Amma weather isim də axı saç olur. Saçdan sonra isim gətirə bilir çünki. Daha sonra, yəni neçə 106-cı sualımızda closest cəmdədir. Article en artıqlının işləməz cəmisim. Baggage yük bagaj sayılmayan isimdir. En artıqlı ilə işlənməz. Ankle topuq sayılır deyə en artıqlı verib. Çünki injury sayı səslə başlayır. Bag sayılır təşdədir. Empty də sayı səslə başlayır deyə en artıqlı verib. 2-3 cavab olur. Y variantı 107. An hour and a half olmalıydı. Bir saat yarım deməkdir. E artıqlı verməyib half-ın qabandan o cür səhvdir. It's pleasure yox. It's a pleasure. E artıqlı olmalıdır. Xoşdur deməkdir. Bu da səhvdir. Half an hour yarım saat üst düzdür. It's a pity. Eyibdir. E bu da düzdür. 3-4. Yəni cavab olur B. 108-ə baxırıq. Veridən sonra artikl gəlməz. Veridən əvvəl artikl gəlir. Bir səhvdir. Such as water. Water sayılmır axı. E artıqlı ilə işləməz. 3 səhvdir. Su. Quite a sunny day. Day gün sözü sayılır. E artıqlı verib. A rather expensive bike. Bike velosiped sayılır. Təşdədi. E artıqlı verib. Və bayaq qeyd eləmişdim. Rather'dan həm əvvəl, həm də sonra E artıqlını yaza bilərsiniz. Yetər ki, sayılan təkcisim gəlsin. C düzdür. 109. Have a headache. Baş ağrısı olmaq. Tamam. Ağrıların hamısı have ilə verilibsə, E artıqlı işlənir. Have supper. Bəli. Qarşısında sifət yoxdursa, artıqlısız veririk. Have toothache yox, have a toothache. Have a dinner yox, çünki qarşısında sifət olanda E artıqlı işlənir. D ilə qarşısında sifət yoxdur, ona görə boş. Yəni 1-2 cavab yem. 110-da to play the tennis deyəmirik. Play-dən sonra oyun adı gələrsə, idman adı gələrsə artıqlı vermirik. Bir səhvdir. Flute,
Musiqi alətdir, D artıqlı ilə işlənəcək. Oyun adı da artıq qısız işlənəcək, üç düzdür. Violin musiqi alətdir, artıqlı olmalıdır, D violin olmalıdır, D yoxdur, D səhvdir, 2-3 cavabcı. 111. Unusual, ən unusual event. Çünki unusual saat səslə başlayıb, bir səhvdir. A usual problem, problem sayılır, usual samit səslə başlayıb, D, E artıqlı, okey, 2 düzdür. A universal person, person sayılır, təşkilədir, universal samit səslə başlayıb, 3 düzdür. A unique job. Okay, job sayılır. Unique samit səsindən başlayıb deyə E artıqlı. Bu da düzdür. Useful samit səsindən başlayıb deyə N yox E artıqlı olmalı idi. 2, 3, 4. Cavabcı. 12. Most-dan sonra isim gəlibsə artıqlı vermirik demişik. Bir səhvdir. Ona görə C variant, D variant, E variant səhvdir. A most important issue, such a solution, bir də a human history. Tamam, indi baxaq görək nə edə bilərik. Most sözün qarşısında en artıqlı işlənmir uşaqlar. Yəni important sifət gəlibsə D artıqlı olmalıdır. İki səhvdir. Ona görə such a solution, solution sayılır deyə E artıqlı olmalıdır. A human history, history tarix sözü sayılmayın, isimdir. İnsan tarixi. Burada E artıqla işlənib düzgün olaraq götürə bilmirik. Yəni bir dənə üstü burada cavabımız. Sonra keçdik 113-cü sualımızda. Such a faithful friend. Friend dost sözü sayılır deyə E artıqlı verib bir düzdür. Small geese cəmdədir. Cəm isimlə E artıqlı işlənməz. Art cəmdədir. E artıqlı ilə işlənməz. Meeting E artıqlı işlənir. Sayılır təşdədir. Çünki 1-4 cavab B. 14-də N artıqlı veribsə sait səsli olanları götürməliyik. Lyric, good, heroic, bunlar samit səslə başlayır. Epic, interesting isə saat səslə başladığı üçün ən artıqdan işlənə bilir. 4-5 cavab Y. 15-ə baxırıq. Ən useful deyəmirik. A useful olmalıdır. Çünki useful samit səslə başlayır. A useless house. Useless saat samit səslə başlayıb deyə A artıqlı 2 düzdür. A European country. European samit səslə başlayıb deyə E artıqlı verib. Country də sayılır. Üst düzdür. Honest saat səslə başlayıb. Ən artıqlı olmalıdır. E yox. Yəni 2 üst cavab olur. B. 16-da an honorable person. Okay, an artıqlı verib. Çünki honorable nədir? Saat səslə başlayır. Bir düzdür. A news program. News program. Program sayılır. News də samit səslə başlayıb deyə E artıqlı. A homeless people. People cəmdədir. E artıqlı ilə işlədənməli. Kids cəmdədir. E artıqlı ilə işlədə bilmərik. 1-2 cavab Y. 17. An unbelievable event. Event sayılır. Unbelievable da saat səslə başlayıb. An artıqlı. An orange juice. Juice meyvə şirəsi sayılmır. An artıqlı ilə işlənməz. İki isim yanaşı işləndə axıra baxırıq. Orange baxmayasınız. Rain yağış sayılmır. E artıqlı ilə işlənməz. Amma traffic jam ikisi bir yerdə tıxac. Bu sayılan isimdir. Ona görə E artıqlı verə bilirik. 1-4 cavab C. 18-də Japanese food. Food sayılmır. Sayılmayan isim E artıqlı ilə işlənməz. Football match. Deməli. Futbol yarışı E artıqlı ilə işlənib düzdür. News sayılmır. Sayılmayan isim E artıqlı ilə işlənməz. Dor qapı sayılır. Iron saat səslə başlayıb N artıqlı verib. 2-4 cavab A. Bir də 19-a baxacaq. Bir saniyə gözləyin. 19-da shirt, çöynək sayılır. E artıqlı verib düzdür. Polis cəmdədir. Həmişə cəm isimi E artıqlı ilə işlənməz. Table təşdədir. E artıqlı verib. 4-də toy cəmdədir. E artıqlı işlənməz. 1-3 cavab olur D. 20-də a closest shop. Shop mağaza sayılır təşdədir. E artıqlı verir. Axırıncaya baxırıq. Close isə baxmayasınız. Tiz cəmdədir. E artıqlı ilə işlənməz. Report təşdədir. E artıqlı ilə işlənər. Yenə pozitə baxmayasınız. Axırıncı ismə baxırıq. Furniture sayılmır. N artıqlı ilə işlənməz. 1-3 cavab olur. A variantı. Videomuz bu qədər idi. Bəyəndinizsə like etməyi, kanala abunə olmağı və şərhlər bölməsində öz fikirlərinizi bildirməyi unutmayın.